Rəsmi Bakı dəfələrlə beynəlxalq təşkilatlara, o cümlədən də dünya mədəni irsini qorumaqla mükəlləfli sayılan UNESCO-ya müraciət edərək Qarabağda törədilən erməni vandalizminin miqyasını müəyyənləşdirməyə çağırıb. Amma bugünə qədər qurumdan hər hansı bir səs-səda yoxdur. Əvəzində erməni tərəfi UNESCO rəsmiləri ilə danışıqlar apararaq onları 30 il ərzində işğal altına saladıqları ərazilərdə tikdikləri dırnaqarası erməni abidələrinin taleyi ilə tanış etmək üçün bölgəyə gəlməyə razı saldıqlarını iddia edirlər. Birincisi çox maraqlıdır. Kim kimə qarşı vandal aktları həyata keçirib? Bizmi ermənilərə qarşı, yoxsa ermənilərmi bizə qarşı? Gəlməzdən əvvəl UNESCO bu sualı özü üçün aydınlıq gətirsə, yaxşı olar. Yox, gəlib aydınlıq gətirmək istəyirsə, yaxşı olar ki, birinci Azərbaycandan, işğaldan azad olunmuş ərazilərdən başlayasan UNESCO. Məyər Ağdam, Zəngilan, Kəlbəcər, Füzuli və digər bölgələrdə, hətta Ermənistanın özündə dağıdılan tikililər, viran qoyulan abidələr Azərbaycanlara məxsus deyil. Bu görüntülərə laqeyd qalmanın səbəbi nədir? Hatırladık ki, UNESCO'nun mənzil qərargahı da Avropada yerleşir, Paris'də. Ancaq onun üzvləri tərk fransızlardan ibarət deyil. Bu deməkdir ki, qurum ambisiyalardan uzaq olmalı və bəşəri dəyərləri əsas götürməlidir. Bəs görəsən təşkilat hansı meyarlara istinad edərək regiona səfəri israrla ərtələməyə çalışır? Bəlkə haylar UNESCO rəsmlərini qarşılamağa hələ hazır deyil. O zaman imkan verin, bir qədər də hazırlaşsınlar. Quruculuq adı altında saxta erməni abidələrinin sayını artırsınlar. Və bundan sonra gəlin və bundan sonra dırnaq arası reallıqlara qiymət verin. Amma bir şey də yaddan çıxarmayın ki, biz qərbin ədalət tərəzisində ağırlığın tərəfimizə keçməsini gözləmək niyyətində deyilik. Çünki bu tərəziyə inanmırıq. Çünki 30 illik təcrübə bizə çox şey öyrətdi. Odur ki, bizim öz tərəzimiz, öz nizamımız var. Bu tərəzinin necə, hansı formada işlədiyini elə bugünlərdə Bakıda təşkil olunan Texnofestdə Azərbaycan və Türkiyə açıq şəkildə bəyan etdi. Biz yaxşı günlərdə də, çətin günlərdə də hər zaman bir-birimizin yanındayıq və elə etməliyik və edəcəyik ki, qabaqda ancaq yaxşı günlər olsun. Türkiyə-Azərbaycan qardaşlığı birliyi xalqlarımız üçün əsas yol istiqamətidir. Bölgə üçün, dünya üçün də çox önəmli faktordur. Təhlükəsizlik, güvənlik, sabitlik, istiqrar faktorudur. Və nə qədər Türkiyə və Azərbaycan bir yerdə inamla addımlasa, o qədər də bölgəmizdə sülh və barış möhkəm olacaqdır. Biz baskıyla, tehditle korkutulanlardan olmadık, asla olmayacağız. İşgale ve haksızlığa karşı her ortamda doğru olanı söylemekten, meşru davamızı savunmaktan yeri durmadık, durmayacağız. Bizim kimsenin toprağında, egemenliğinde gözümüz olmadığı gibi habis niyetlilere verecek tek karış toprağımızda yoktur, olmayacaktır. Çünkü biz tesadüflerin bir araya getirdiği insanlar değil, tarihiyle, kültürüyle, medeniyet değerleriyle büyük bir milletin evlatlarıyız.